olsun əziz izləyicilər, hər birinizi salamlayırıq. Mən Namazova Kədəmi Təhdis Mərkəzinin müəllimi Almaz müəllimə bu gün sizə təzə test toplusundan isim bölməsinin izahını verəcəyəm. Ancaq izaha keçməmişdən qabaq xatırlatmaq istəyirəm ki, təhdis mərkəzimizin ödənişli, eləcə də ödənişsiz dərsləri haqqında məlumat almaq istəyirsinizsə, 050 537 91 87 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz kanalımıza isə abunə olmağı unutmursunuz. İndi isə keçdik testlərimizin izahına. Qeyd etdiyim kimi test toplusunun 2023-cü il nəşrindən isim bölməsinin izahını verəcəyəm. Gəlin başlayaq birinci sualımızla. Choose the compound noun. Mürəkkəb isimlərin çərgəsini seçin. Birinci sualda nə deyir? Movement. Move hərəkət etmək, ment isə isim düzəldə şəkilçidir. Deməli bu düzəltm isimdir. Cherry tree albalaqacı. Bu doğrudur. Çünki biz bilirik ki, mürəkkəb isimlər həm bitişik, həm ayrı, həm də dəfslə yazıla bilər. Demonstration şəkilçisi var. 3 düzəltmə ismidir. Penneyim, e, deməli mürəkkəb ismimizdir. Snowman mürəkkəb ismimizdir. Friendship də ship şəkildir. Deməli bunda çıxacaq 2 4 5 B variantı olacaqdır. 2-də compound noun mürəkkəb isimləri seçəcəyik. Newspaper mürəkkəbdir, fireplace mürəkkəbdir, kingdom da dom şəkildir. A-nı çıxırıq. E oil fit məkkədir, butterfly məkkədir, hədəyik başağısım məkkədir. B doğru. C də isə comet məkkəb olduğu halda friendship, dostluq, ship şəkilçidir. Ona görə C variantında çıxacaq. D variantında isə table cloth, economic temperate, iqtisadi hadisəmdir. D variantına çıxırıq. E də isə amcher biznesman mürəkkəb isim olduğu halda actor düzəltmə isimdir. E variantında çıxırıq. Doğru variantımız 2-də B variantı olacaqdır. 3-də yenə mürəkkəb isimlərimizi seçirik. Rainbow, göy qurşağı, railway and air mail. Bu bizim mürəkkəb isimlərimizdir. B-də isə leadership var. Ship şəkilçisi <coughs> şəkilçi rolundadır bu sözdə. C variantında isə development məchəkilçi var. C-ni də çıxacağıq. Homeland, Corbett, Brotherhood-hood şəkilçidə dini də çıxırıq. Yerdə isə agreement-ment şəkilçisi and the serve servant and şəkilçisi olduğu üçün y variantında çıxırıq. Doğru variant 3də A olacaqdır. 4də yenə compound noun-ları seçəcəyik. Post məmərikəb olduğu halda agreement-ment şəkilçisi A-nı çıxacaq. Development-ment şəkilçisi B-ni çıxacaq. Cdə football məkəb isim olduğu halda across-es şəkilçisi C-ni çıxacaq. Uh, Amチュア and bathroom D bizim doğru cavabımız, E də isə kainetless şəkilçidir. O zaman yalnız, e, deməli, doğru variantımız hansı olacaqdı? D variantı. 5-də isə compound isimləri seçirik. Railway mürəkkəb isim olduğu halda kingdomda dom şəkilçisi də A-nı çıxacaq. Developmentment şəkilçisi də P-ni çıxacaq. Happilstone's şəkilçisi də C-ni çıxacaq. Box shelf, policeman. Bu bizim mürəkkəb isimlərimiz. E də isə information şəkilçisinə görə Y-ni də çıxırıq. Altıda yeni mürəkkəb isimlərimizi seçirik. A is cream mürəkkəbdir, penlə mürəkkəbdir, kingdom krallıq dom şəkilçidir. Anı çıxırıq. B-də hair brush, mürəkkəbdir, timetable mürəkkəbdir, sealosm mürəkkəbdir. B bizim doğru cavabımız. C-də segnament şəkilçisini görərək, o cümlədən picture sadə ismimizdir. C-də çıxacaq. D is a foundation Baxın, şol şəkildə görə 2-də çıxırıq. 7-də headmaster barədə headmaster direktor deməkdir. Y e variantı məhkəmə bizim olduğu halda, brotherhood şəkildinə görə e variantında çıxırıq. Doğru variantımız 6-da B variantı olacaqdır. 7-də məhkəmə isimləri seçirik: chairman, toothbrush, penknife. O bizim məhkəmə isimlərimiz. B-də isə movement var, right writer var. B variantı da, e, deməli, e, düzəltmə isimlərimiz olduğu üçün B variantını çıxırıq. C variantında nə var? Freedom. C-ni də çıxacağıq. Hostess əd şəkilçisi var, dili də çıxacağıq. D isə writer, eləcə də childhood şəkilçi olduğu üçün doğru variantımız yalnız A variantı olacaqdır. 8-də yenə mürəkkəb isimləri seçirik. Mate sadə isimdir, A-nı çıxacağıq. Inkport mürəkkəb qab, matchbox, salesman. B bizim doğru variantımız application da initial şəkilçikli görürük, C variantında çıxırıq. D-də nədir? ətans isimzədə şəkilçimiz var, D-ni çıxırıq. E-də isə project, layihə sadə isimdir. E variantında çıxırıq. Doğru variantımız B variantı. 9-da yerburaqqa bisimləri seçirik. Freedom dom şəkilçisi var, A-nı çıxacağıq. Childhood şəkilçisi var, B-ni çıxacağıq. Waters də s şəkilçisi var, C-ni çıxacağıq. Brotherhood şəkilçisi var, D-ni çıxacağıq. E, bathroom, workroom and salesman İ, e, e variantda bizim doğru variantımızdır. Onda mürəkkəb isimləri yenə istəyir. Dərhal görərək hard cheap, ship, shape şəkildəsi var, A-nı çıxacağıq. Developmentment şəkildəsi var, B-ni çıxacağıq. C-də Jomen bu sözün özü sadə isimdir. Yəni siz bunu görüb, e ayıra bilməzsiz ki, bu mütləq kompoundlandı. Xeyr, Jomen hazır isimdi o zaman cini də çıxırıq. Appointment də men şəkilçisi var, dinidə çıxacaq. Doğru cavabımız toothbrush, spaceship. Burada spaceship kosmik gəmi deməkdir. Burada gəmi öz həqiqi mənasını qoruyub saxladığı üçün biz bu sözü mürəkkəb isim kimi götürə bilərik. Ancaq friendshipdə ship orada şəkilçi rolundadır. Ərəcə heç bir mənanı ifadə etmir. Ona görə də biz o sözü yalnız və yalnız şəkilçi qismində, yəni tüzəltmə sözü kimi götürürük. 11-də yenə compound noun var, deyil. Normal sadə isimdir. A-nı çıxacağıq. Information şəkilçi var, C-ni çıxacağıq. Ment, movement şəkli var, C-ni çıxacağıq. Leadership-də şəkli var, D-ni çıxacağıq. Spaceship, airmail. Yə, bizim doğru variantımız. 12-də mürəkkəb isimlər istəyir. St. Castle mürəkkəb isim bir doğru wisdom müdriklik wise e, sözünən yaranıbdır, sifətdən isim düzəlibdir. 2 o zaman düzəltmədir. Novelist is şəkilçisi var, 3 düzəltmədir. Two space mürəkkəbdir. 1 4 bir variantı doğrudur. 13-də compound noun deyir. Nə görürük biz servant serve xidmət etmək sözündən servant xidmətçi yaranıb o zaman bu olmayacaq. Shipbuilding doğru. Statesman doğru. Darkness qaranlıq is şəkilçisi var, olmayacaq. 2 3 d variantı On dörddə yeni mərhəqqəbisimlərimizi seçirikmi? Bəli. Yarbraş mərhəqqəbisi, Sandstorm mərhəqqəbisi, Warship mərhəqqəbisi, Impotence də artıq buna şəkilçidir. Hansı olacaqdı? 1, 2 və 4. 1 2 4 E variantı. 15-də mərhəqqəbisimləri istəyir. Sitcase mərhəqqəbisi, Tport mərhəqqəbisi, Raindrop mərhəqqəbisi. Admittance də artıq şəkilçi görürük. 2, 3, 5. Hansı olacaqdı? C variantı. 16-da sadəcə olaraq bizdən isimləri istəyir. Gəlin görək isimlərimiz hansılardır. A variantına weak səif sifətdi gedəcəkdi. Strong güclü sifətdi gedəcəkdi. Hot qaynar gedəcəkdi. Fluid səlis axıcı gedəcəkdi. Game dress wood Bu bizim isimlərimizdir. Bu arada xatırladım ki, wood həm taxta mənasında, həm də meşə mənasında işlənə bilər. Taxta mənasında uncountable noundur, meşə mənasında isə sayılan isimdir. Əgər sizin qarşınızda sonuna s şəklində artılmış formada çıxsa, orada əmin olacaqsınız ki, meşə mənasını ifadə edir. 17-də yenə isimlərimizi seçəcəyik. Father, mother, sister. Bunlar bizim isimlərimizdir. A doğru. Bir də clever var, ağıllı sifətdir. Calm sakit. So ə e, sifətdir. Clear - aydın, sifatdır. Good - yaxşı, sifətdir. Doğru variantımız yalnız 17-də A variantı olacaqdır. 18-də isə yeni isimləri seçik. Salty - duzlu, sifətdir. Wide - geniş, sifətdir. alike - oxşar, sifətdir. Black - qara, sifətdir. Fire - odalıq, box - qutu, fox - türkü. 18-də C variantı doğru olacaqdır kompatno olaraq seçirik. Seaside bir doğru disagreement-də men şəkilçidir, Brazilwood doğru şəkilçidir, schoolmate. Aha. Deməli, hansı olacaqdır? 1 4 A variantı doğru olacaqdır. Masterpiece şah əsəri, müqəbbisində catalog sadəsinə government-də men şəkilçidir, achievement-də men şəkilçidir, standard storm and watermelon. 1 5 6 D variantı doğru variantımızdır. İndi biz də sadəcə olaraq isimləri seçəcək. Number say e, isimdir. Never isə heç vaxt deməkdir, bu artıq zərfdir. Other e, deməli pronoun, əvəzlikdir. Neither yenə eyni qaydada əvəzlikdir. Leader rəhbər, sonundakı şəkilçidən zaten biz gördük ki, bu isimlərdir. Hansı olacaqdı? 1, 5, 6. D variantı doğru variantımız olacaqdı. 22-də isə isimləri istəyir. Friend isim, -l1 şəkilçisi vasitəsi ilə isimdən sifət düzəlib. Dostcanlı. O zaman b-ni çıxırıq. Fluent axıcı səliss. Bu da sifətli çıxırıq. Regendin, luxury dəbdəbə. 3, 4 e variantı doğrudur. 23-də isim düzəldən şəkilçiləri istəyir. E, able sifət düzəldir, -ty say düzəldir, -ful sifət düzəldir, yerə sifət düzəldən şəkilçi. Hansılar olacaqdır doğru variant? E, Ship, hood, friendship, brotherhood, motherhood. Bunlar hər ikisi isim düzəldən şəkilçilərdir. 24-də yenə bizdən isimlərimizi soruşur air hava, moment cheer. Bunlar bizim isimlərimizdir. Bir variantda enişin qədim olacaqdı sifət, angry, dangerous sifətlərimizdir. Expensive bahalı sifətdir. Brave cesaretli sifətdir. Doğru variantımız 24-də A variantı olacaqdır. Gəl isimləri seçirik. Camera, gift, fire. E, gift hədiyyə, fire odalığı. Bu bizim doğru variantımız. Long uzun sifətdir, foggy dumanlı sifətdir, delicious dadlı sifətdir, clever aqlı sifətdir. Doğru variantımız 25-də nə oldu? Bəli, A variantı oldu. 26-da isimlərin cərgəsini seçirik. Baxırıq ki, PLC varlı deməkdir. O zaman A-nı çıxacağıq. Club, habit, nature, globus, vədir, təbiət. Bu bizim isimlərimizdir. Skeet qorxmuş, ükmüş, sifətdir. Artıq bunu çıxacağıq. Capit xalça, candy, konfet deməkdir. Amazing, heira, tamis sifətdir. Bunda çıxacağıq. Historical tarixi də sifət çıxırıq. Guest qonaq, çaym, zəng. Doğru variantımız M6 da P variantı. 27-də mürəkkəb isimləri istəyir. Choose peace məkbisimdir. E, daha sonra statement mürəkkəb isimdir. Spaceship rəkkəb isimdir. 1 4 5. E variantı doğru. Representative də represent təqdim etmək, representative nümayəndə düzəltmədir. Application da yenə düzəltmə isimlərimiz var. 28-də mürəkkəb isimlərimizi istəyir. Lavanaid baxın, bu e, düzəltmə isimdir. Bulwark bu nədir? Deməli bürc qala deməkdir. Buna çıxacaq surf servant düzəltməsi. Demə God keçə saydəsidir. B-ni də çıxacaq school girl, whiteboard. Bu bizim doğru variantımız. Childhood düzəltmədir, happiness düzəltmədir. 28-də doğru variant C variantdır. 29-da isimlərimizi istəyir. Smart ağrılı sifətli, taheta qurğu sifətli, simple saydə sifətli, mathə məsələ worker. 35. A variantı doğrudur. 30-da 30-da isə sadəcə ox isim düzəldən şəkilçilər istəyir. Full sifət düzəldir. Yenə sifət düzəldən şəkilçimiz var. Able sifət düzəldir. Tin say düzəldir. Menthol, Dom, Kingston, Development. Bu, deməli 30-da E variantı isim düzəldən şəkilçilərimizdir. 31-də bizdən mürəkkəb isimlər istəyir. Firework mürəkkəbdir ə e, bir doğru, yol yanacaq sadə isimdir. Destination da şəkilçisi var. Düzəltmə isimdir. Housekeeper rəqqəb ismimiz olacaq. Unemploymentdə e, işsizlik, deməli mən şəkilçisi var. Bunda çıxacaq counterpart rəqqəb isminizdir. 1 4 6 hasil olacaq D variantı. 32-də yenə mürəkkəb isimlərimiz framework çərçivə bu doğru vəcini çıxacaq. Nickname ləqəb Bu da doğru məkkəb ismidir. Population, populate məskunlaşmaq sözündən population yaranıbdır, düzəltmədir. Governə yenə feldən isim düzəlibdir, düzəltmədir. Və sweatshirt nə ocaqdır? Rəqqəm. 1 3 6. Hansı variant? C variantı doğru variantımız olacaqdır. 33-də düzəltmə istilərimizi istəyir create create sözü necrotəşin yaranıbdır şəkilçi var. Bir düzəltmə. Bu sadə ismimizdir. Humiti, nədir bu humid humid sözünə yaranıbdı? Humid rütbəli deməkdir sifətdən. E, deməli, isim yaranıbdı. Bu da düzəltmədir. Edge kənar simple noundur. Amusement əyləncə düzəltmədir. Downside isə mürəkkəbdir. 1 3 5 B variantı doğru variantımız olacaq. 34-dən davam edək. Düzəltmə isimlərimizi istəyir bu zaman agreement və şəkilçisi var düzəltmədir. Effort sayıcət sadədir. Generosity düzəltmədir. Niyə? Generous, generous biz bilirik səxavətdir deməkdir. Əl açıq insanlara deyirlər. Generosity isə səxavətlilik, əl açıcılıq, yəni bir növ sifətdən isim düzəlibdir. Ona görə də biz bunu düzəltmə isim kimi götürəcəyik. Motherland ana vətən bu artıq olacaqdı mürəkkəb ismimiz. Imagination nə olacaqdı? Təxəyyül. Burada da şəkildəsi var. Bu da düzəltmədi. Switch shoot mürəkkəbdir. Düz vəhdə və isimlərimiz 1 3 5 A variantı doğru variantımız olacaqdı. İsimlərin cərgəsini istəyir. Və dərhal görük, vital health pointless mənasız. A çıxacaqdır. Signify ifadə etmək modest təbəzikar. Bu da çıxacaqdır. Recognizable tanınan, alike oxşar sifətlərimiz də çıxacaqdır. Tremendious nə həq böyük? Necə böyük çıxacaqdır. Examiner pressure, təzyiq, expense h. Doğru variantımız C variantı olacaq. 36 mürəkkəb isimləri istəyir. Mürəkkəb istəyirsə burada S şəkilçisi görük A-nı çıxacaq. Nesə şəkilçisi görük B-ni çıxacaq. Butterfly railway simə. C, C bizim doğru variantımız. E, biznesdə artıq bunu da götürə bilməyəcəyik. Mürəkkəb isim kimi Y desə conductor, conduct, conductor. Fəildən isim düzəlibdir. Bu da düzətmə isimdir. İsmimizdə doğru cavabımız 36-cı C variantı olacaqdır. 37-də mürəkkəb isimlərimizi istəyir. Roadside, suitcase, daydreaming. Bu bizim mürəkkəb isimlərimizdir. E, B-də çıxacaqdır dom şəkildəsi var, C-də çıxacaqdır moon şəkildəsi var, D-də çıxacaqdır economic adı isimdir, friendship Y variantı çıxacaq, çünki friendship burada dostluq e, isimcədən şəkilçir rolunda çıxış edir. 38-də mürəkkəb isimlərimizi Seaside, Google, Oak tree palt ağacıdır. A variantı doğru. Nest şəkilçisi var, B-ni çıxacağıq. German sadə isimdir, dedik C-ni çıxacağıq. Freedom Tom azadlıq e, D-ni çıxacağıq. Childhood da hut qardaşlıq E-ni də çıxacağıq. Doğru variant o, 8-də A variantı. 39-a mürəkkəb isimlərimizi istəyir. Friendship şəkilçisi də A-nı çıxacağıq. Harbour liman sadə isimdir, çıxacağıq. C-də nə deyir? Men şəkilçisi var, agreement C-ni də çıxacağıq homework, moonlight, sunset. Deybizim doğru variantımızdır. Information yerləşə şəkilçisi görürük. Yenidə çıxırıq. 40-da deməli komponent adları istəyir. Englishmen, development artıq bu şəkildə A-nı çıxacaq. Independence şəkilçi var. Çıxırıq. seaport, newspaper, railway. Bu bizim mürəkkəb isimlərimizdir. Brotherhood şəkilçi var, D-ni çıxacaq. Leadership şəkilçi var, E-ni çıxacaq. Doğru variantımız 40-da C variantı. 41. İsimlərimizi seçəcək. Capacity tutum ismidir. Especially deməli xüsusi ilə bu olacaqdır zərf. Bunu çıxırıq. Sinkful vo sifətdir. Exhaust yorulmuş əldən düşmüş bu da sifətdir. Evolution təkamül, mate şəhid. 1 5 6. D variantı doğru variant olacaqdır 41-də. 42-də nə istəyir? Yəni biz də mürəkkəb isimlərimizi istəyir. Correspondent bu artıq düzəltmədir. Correspondent faktlaşmaq, yazışmaq, correspondent mühbir. Corona-dakı yetişmiş böyümüş. Bu isə sifətdir. A-nı çıxacaq. Destination, alarm clock possession. Ş-şəkildisi var, B-nə çıxacaq. Flashlight, fanar, grandfather handwriting. Bu bizim mürəkkəb cümləmiz, mürəkkəb sözlərimiz. D-də nə qorlayacaq da M-n şəkildisi var. Y-də nə olacaq da Ş-şəkildisi var. Deməli, 42-ni də çıxdıq. Deməli 43-də komponent olanlar istir actress ikiləri çıxacağıq. Daha sonra introduction şəkilsi var. Dörd dərdi çıxacağıq. Library beşləri də çıxacağıq, kitabxanaçı. Çıxaq, yerdə nə qaldı? Hədiyik başağlısı, PD marsh günü və 5, daha doğrusu 5-də çıxandan sonra 6 raindrop yağış damcısı. Deməli 1 3 6. C variantı doğru variantımız olacaq. Bir daha qeyd edirəm head ache baş ağrısı pay day marsh günü 1 3 rain drop yağış damcısı 6 1 3 6 2 niyə çıxdı sonda s şəkilçisi var introduction sonda ş şəkilçisi var library kitabxanaçı sonda yenə isim düzəldən şəkilçi var 43-də doğru cavabımız C variantı olacaqdır 44-də isə nə deyir ship şəkilçisi ilə hansı sözlərə əlavə etmək olar biz də misallardan gördük ki hansı sözlər olacaq bu leadership rəhbərlik championship çempionluq friendship dostluq 1 3 6 B variantı 45-də isimlərimizi istəyir. Reliable etibarlı sifətdir. Remedy mualicə isimdir. Permission icazə isimdir. Smooth səti sifətdir. 2 3 B variantı 46-da isimlərimizi istəyir. Interesting maraqlı, surprising təəccüblü, boring darıxdırıcı, beginning başlanğıc, building bina 2 4 vəliyətdə doğrudur. Aha, 47-də isə bizə deyir ki, tour sözünə hansı şəkilçiləri əlavə edə bilərik? tourism, tourist, 4 5 B variantı. 48. real sözünə hansı sözləri, hansı şəkilçiləri əlavə edə bilərik? realistic, reality, reallıq. Deməli 3 4 E variantı. Yaxşı, bəs leader and friend sözlə hansı şəkilçiləri əlavə edə bilərik? leadership, rəhbərlik, friendship, dostluq. Təbii ki, şib şəkilçisini 50-də contact sözü ilə sale sözlə hansı şəkilçiyə əlavə edə bilərik? Contact idarə etmək, conductor idarəçi, yəni conductor. Sale üzmək, seller dənizçi, təbii ki, D variantı olacaqdır. Yaxşı, bəs enjoy develop -a, develop -a hansı şəkilçilə əlavə edə bilərik? Hansılar olacaqdır? Enjoyment, development. E, deməli, A variantı olacaq. 52-də Move ilə əqri hansı təyəlb edə bilərik? Biz misallarda gördük agreement, movement, hərəkət və razılıq. Əlində C variantı olacaq. Yaxşı, bəs serve əsisi hansı şəkilçilə əlavə edə bilərik? Serve xidmət etmək, served xidmətçi, assistant köməkçi. Əl işdə E variantı doğru olacaqdır. 54-də isə isimlərin cərgəsliyi istiyib. Attractive cəlb edici sifətdir. Active aktiv, aktiv sifətdir. Daha sonra plump kök deməkdir sifətdə gedəcək. Generosity əl açıcılığı olsa da plump sözünə görə artıq onu çıxırıq. Careless vətsiz insən polite nəzakətli. Bu da sifətdir. Dependence legacy. Burada legacy miras deməkdir. 55-də yeni isim olan cərgəli seçəcək. Obstacle maneə, cruel qəddar, brutal sifətli, həyəli yüksək dərəcədə zərfdir. Tallor daha uzun, sifətli, tiny kiçik, sıfatdir. Luxury disorder ixtişaşdır. Burada ixtişaş deməkdir disorder. Doğru variantımız A variantı olacaqdı 55-də. 56-da strong, long sözlərini hansı şəkilçilə əlaqə etsək isim düzələr? Strong güclü, strengths TH şəkilçiləri. Strengths güc qüvvət. Long uzun, lengths uzunluq. Deməli, -te şəkilçilərini əlavə etməklə isim düzəltmiş oluruq. 57 desə isimlərimizi istəyir. Religious, pregnant, hamilə, unique, unica. Bu artıq sifətdir, -a-nı çıxırıq. Physical, müsiqli, -i-ni də çıxırıq. Holy, müqəddəs, obvious, açıq-aydın, -i-ni də çıxırıq. Spectator, tamaşaçı, prov, patriotic, nə olacaq? Vətənpərvər insan. -i-ni də çıxırıq. Qalacaq E variantı. Emergency, fövqəladə vəziyyət, aircraft, təyyarə, identity, oxşarlıq. 57-də doğru variant E variantı olacaqdır. 58-də isimlərimizi seçəcəyik. Talkative nə idi? Çox danışan. Eternal nə idi? Əbədi. O zaman A olmayacaqdır. B-də kingdom krallıq, decision qərar, temperature temperatur B doğru variantımızdır. C variantına record olacaq. Free azad, pulsuz deməkdir, sifətdir, çıxacaq. Unswitchable sifətdir. Angry nədir? Əngri, qəzəbli sıfatdır. Ona görə yalnız doğru variantımız B variantı olacaqdır. 59-da yenə isimləri seçirik. Incurable - sağalmaz. Dərhal bu sözdən görürük ki, A-nı çıxmalıyıq. Fabellias - əfsanəvi. B-ni də çıxacağıq. Apart - ayrı, niyə yaxın? Baxın, bu söz də də çıxacağıq. E, daha sonra prediction - əvvəlcədən xəbər vermə danger təhlükə xətəsi nəzakət di bizim doğru variantımız disorder ixtişaş nomədə köçəri olduğu halda picturesque mənzərəli deməkdir. Ona görə e variantına çıxırıq. Doğru variant olacaq 59-da d variantı. Derivative funqnalarımıza gəlin seçin. Benefit sadə, innovation düzəltmə, 2 doğru lock bağlamaq, locker dolap, 3də doğru, rəqsək bel çantası mürəkkəbdir, olmayacaq, discovery cash. Bu da düzəltmədir. 2 3 5 B variantı doğru variantımız olacaqdır. 61-də biz də nə istəyir? Düzəltmə isimlərimizi istəyir. Basement düzəltmə ismi olduğu halda frame sözlə görə götürə bilməyəcəyik. E, Patriotism, baxın, Robert düzəltmə ismi olduğu halda piece hissə, sadə isimdir, B-ni də çıxacaq. Anxiety, follower, inhabitant. Bu bizim düzəltmə isimlərimizdir. Canal sadə isimdir, dini də çıxacaq. Fault, schedule 7 olmayacaq. Olacaqdı schedule barədə cədvəldir. 61-də doğru variant C variantı olacaqdı. Yəni bizdən düzəltmə isimlərimizi istəyir. Bəli. Vacid büdcə sadə isimdir. Azar arızo sadə isimdir. İçdə isə kaytnes mərhəbanlıq. Deməli nə olacaqdı? 3 neş şəkilçisi var bu bizim düzəltmə ismimizdir. Manager ə e, menecer sonunda isə bizdə şəkilçimiz var. E, deməli 3 4 speed said isimdə olmayacaq. Sincerity bu da sifətdən isim düzəlibdir. 3 4 5 səmimilik deməkdir. D variantı doğru olacaqdır. Yerə derivativlanmalarımıza gəlin seçək. Trade olmayacaqdır. Said isimdə defender müdafiəçi sonunda isə şəkilçisi var. Bu doğru. Leader doğru. Often e, kimsəssiz, öksüz, yetim bu said isimdir. Employer işçi sonda L şəkləci var. Employ işə götürmək, employer işçi. Bravery bu da bizim brave sözündən sifətdə yaranıbdı. Cəsarətli sözündən yaranıbdı. Deməli bu da düzətin ismimizdir. 2 3 5 6 B variantı doğru variantımız olacaqdır. Davam edirik. Deməli 64-cü sualla. Gəlin görək 64-də doğru variant hansıdır? Ə e, deməli bizdə nə istəyir? Derivative noun. Bizdən düzəltmə isimləri istəyir. Wonder sadə isim, matter sadə isim, build tikmək, builder inşaatçı, 3 doğru. Buy almaq, buyer alıcı, 4 doğru. Danger də təhlükə sadə isimdir. 3, 4 y variantı doğru variantımız olacaqdır. Aha, davam edirik 65-ci sualla. 65-də isə nəyi istəyir? Derivative noun. Sarong, Surround, saronic, business, business, realist istəyir. Bu bizim düzəltmə isimlərimizdir. Lot sadə isimdir B-ni çıxacağıq. Raindrop rəqəmli isimdir C-ni çıxacağıq. Floras bitki növüdür D-ni çıxacağıq. Sadə isimdir yəni. Daha sonra newspaper məktəb isimdir E-yə çıxacağıq. Doğru variantınız 65-də A variantı olacaqdır. 66 bizdən nə istəyir? Yenə yəni, 66 da bizdən düzəltmə isimlərimizi istəyir. Gəlin baxaq, zərf isimlərimiz hansılardır? Patient səbirli sözünə patient səbir deməni. Bu bizim düzəltmə ismimiz. Proof sübut sadədir. Launch salxım sadədir. Launch başlatmaq sadədir. Actress də S şəkilçisi var. Aktrisa qadın cinsli məxsusdur. 1, 5 C variantı doğru variantımız olacaqdır. Aha. 69-da üzr istəyirəm. 68-i biz də yenə düzəltmə isimlərimizi istəyir. E, deməli, bodum isimdir, cansıxacılıq, heroizm, qəhrəmanlıq. Bu bizim bir düzəltmə ismimiz. Photovey mürəkkəb isimdir, ikini çıxacağıq. E, Savedir, and responsibility, məsuliyyətlilik. Bu da düzəltmə ismimizdir. Landfill mürəkkəb isimdir. Hansı olacaqdı? 1, 3 A variantı doğru variantımız olacaqdı davam edək, növbəti sualla davam edək 68-lə. E, yenə bizdə düzəltmə isimləri soruşulur, derivative. Gəlin görək düzəltmə isimlərimiz hansılardı? Piece sayid ismidir. E, Süt deməkdir, o gedəcəkdir. Daha sonra quality, wave sayid ismidir. Baxın, sayid isim çıxacaqdır. Existence, mövcudluq, difference, fərqlilik. Bu bir düzəltmə ismimiz. Poverty, yoxsulluq, loyalty nə olacaq? sadiqlik, sədaqət. Bu olacaq bizim zətfə isimimiz. Deməli 68-də doğru variant D variantı olacaqdır. Davam edəyin. Davam edək. Aha, 69-da yenə bizdən düzəltmə isimlərimizə soruşur. Close, adi isim, parça. Biz qeyd etdik ki, long sözünə hansı şəkilçilərlə olanda sifət düzəlirdi? Lengths uzunluq, strengths e, güc, qüvvə. Təbii ki, 2, 3 düzəltmə isimlərimiz olacaqdı və yenə TH şəkilçisi ilə death ölüm. 2 3 5 bir variantı bizim düzəltmə isimlərimiz olacaqdı. Daha sonra davam edirik. Hansı 70-ci ilə? Gəlin görək 70-də düzəltmə isimlərimiz hansılardı. Aha. Deməli, student-da ent şəkilçisidir. Bir bizim doğru variantımız improve, təkmilləşdirmək, improvement təkmilləşdirmə isimdir. Məntə bizim şəkilçimizdir. O zaman iki doğrudur. Excellent even said isimlərimizdə dider mixə bizim mürəkkəb ismimiz. O zaman doğru variantımız sadəcə olaraq C variantı olacaqdır. 71-də nə istəyir? Yenə derivative düzəltmə isimlərimizi istəyir. Sandstorm nədir bu? Mürəkkəb isimdir. E, daha sonra e, B variantı hansı olacaqdı? Waste. Bu da sadə isimlərimizdəndir. Storm is paradə yerüstü deməkdir. Luxury dəbdəbə deməkdir. Space ship kosmik qəmi dedik ki, burada ship ayrıca mənanı ifadə edir. Sində çıxacağıq profit barada gəlir e, deməkdir. Volunteer könüllü, fiction stamp möhür deməkdir. Sadə isimdir. Dini də çıxırıq. E y variantına baxın. Tag pack bağlamaq, package bağlama, locate yerləşmək, location yerləşmə, light işıqlandırmaq, lighting işıqlanma deməkdir. Deməli, doğru variantımız 71-də hansı olacaqdır? Təbii ki, 71-də E variantı doğru variantımız olacaqdır. 72-ci sualda yenə bizdə nə istəyir? Düzəltmə simlərimizi istəyir aha importance düzəltmə, mother hunt düzəltmə bir doğru, 2-ni çıxacağıq crop məhsul sadə isimdir. Intelligence e, reaction bizim olacaq yenə düzəltmə isimlərimiz. 1 3 daha sonra effort sadə isimdir, 5-də e, çıxacaq. Loneless actress. Deməli 1 3 4 C variantı bizim doğru cavabımız olacaqdır. 73-də nə istəyir bizdən? Düzəltmə isimlərimizi istəyir. Bathroom mürəkkəbdir. Oil field mürəkkəbdir. Underground mürəkkəbdir. Necklace boyunbağı mürəkkəbdir. Feel hiss etmək ayıcı vasitəsilə feeling hissi yanılıbdır. Daha sonra architect memar, architectcə memarlıq. Deməli, bu da bizim düzəltmə ismimizdir. Aha, sonuncu da yenə bizdən düzəltmə isimlərimizi istəyəcəkdi. Mes qarışıqlıq sadədir, hostev sahibi sadədir, kəlişçi sadədir. Nə olacaqdı? Draw çəkmək, draw və siymə deyir ya. Baxın, o drawdur ingilis dilində. Compose bəstələmə, composer bəstələmək, composer bəstəkar. Bu da sonda L şəkilçisi var. E, deməli, isim düzəldilibdi. Performans, performans bizim rəkkəb ismimizdir. Doğru variantımız 2, 4, 6, D variantı olacaq. Ə e, bu qədər. Növbəti videolarda isə e, ismin qalanını, yəni digər bölmələrin ətraflı izahı olacaqdır. Ümid edirəm ki, videomuz sizin üçün faydalı olacaqdı. Sağ olun, salamat qalın.